Hər vaxtınız xeyir olsun. Bilirsiniz ki, aprel-may aylarında göyərtinin bol olan vaxtıdır. Ona görə də çoxlu istifadə edin. Ona görə də ən çox bu aylarda hansı yemək könlümüzdən keçir? Əlbəttə ki, kükü. Amma bu dəfə kükünü tam başqa cür dəyərləndirdim. Kükü pizza hazırlayırıq. İlk növbədə göyərtini yaxşıca yudum, doğradım. Dərin qaba 4 yumurta əlavə edib üzərinə doğradığım göyərtiləri tökdüm. Zövqə görə duz, un, istiotun əlavə etdikdən sonra qarğıdalı unundan bir xörək qaşığı əlavə edib üzərinə bir balaca soda əlavə etdim və qarışdırdım. Sonra kütləni yağlı kağız üzərinə töküb qaşıqla yaydım. Qalınlığını zövqə görə nə qədər istəsəniz yaya bilərsiniz. Mən bu formada etdim. Sonra rəndələnmiş Holland pendirini üzərinə əlavə edib tərəvəz düzdüm. Pomidor, biber, göbələk, qara zeytun doğrayıb üzərinə yığdım. Alt üst rejimində 200 dərəcəlik sobaya yolladım. Təxmini 15 dəqiqədən sonra yenidən pendir əlavə etdim. Və salam, hazırdır pizzamız. Ən əsas da səhər yeməyində çox ləzzətli yeyildi. Əgər sizin də uşaqlarınız kükünü o qədər də sevmirlərsə, onda mütləq bu cür dəyərləndirin, bəhbəhnə yiyəcəklər. Mütləq hazırlayın, sizə nuş olsun.